Türkiyədə yaşayıb fəaliyyətini uğurla davam etdirən müğənnə Günel Zeynalova yenə imicini dəyişib. Qalanews.com saytı xəbər verir ki, həftə 8-dən 9 saç rəngini dəyişən sənətçi bu dəfə onları sarıya boyuyaraq keratin vasitəsilə düzləşdirib. Yepyeni mən başlığı altında yeni şəkillərini sosial media hesabında paylaşan müğənnə izləyicilərin tənqidinə məruz qalıb. Onlar Günel Zeynalovanın üzündə keçirdiyi plastik və estetik əməliyyatları bir daha başına gəlxincə edərək bu sözləri yazdılar. Özünü niyə bu hala salmısan? Üzündə plastik əməliyyat keçirməsən dən daha gözəl idi. Gözəl qız idi. Bundan əvvəlki görünüşün daha gözəli idi. Arıxlama kimi rəylərlə müğənnini topa tutublar. Günel Zeynalova yazılan mənfi rəylərə reaksiya verməyib. Qeyd edək ki, Günel Zeynalova 2 dəfə rinoplastika əməliyyatı keçirib. Bununla yanaşı ododaqlarının həcmini gel vasitəsilə böyüdüb və qaşlarına mikrobleyding etdirib.